polislərimizdən bizim bir növbəti xəbərimiz var. Deməli, bizi qoruyan polisimiz Şuşada da xidmət başındadır. Daxili İşlər Nazirliyi Şuşa rayon polis şöbəsi əməkdaşlarının fəaliyyəti ilə bağlı yeni video görüntülər yayıb. Nazirlikdən bildirilib ki, polis əməkdaşları işğaldan azad edilmiş Şuşa şəhərində xidməti fəaliyyətinə qaldığı yerdən davam edir. Və ordumuzun keçirdiyi uğurlu əks hücum əməliyyatları nəticəsində 30 ilə yaxın həsrət sona çatdı deyə Nazirliyin mətbuat xidmətindən qeyd edilib.